Dövlət Su Ehtiyatları Agentliyinin tabeliyində olan Sabirabad Su Meliorasiya Sistemlərinin İstismarı İdarəsi 2025-ci il ərzində rayonda suvarmanın mütəşəkkil aparılması üçün bütün meliorativ tədbirlərini yerinə yetirib. Sahələrin suvarılması üçün idarənin balansında ümumi uzunluğu 2422 kilometr olan suvarma kanalları mövcuddur. Bundan başqa balansda qurunt sularının axıdılması üçün 3441 kilometr kollektor dren şəbəkəsi var. Üzərində durduğumuz kanal rayonumuz üçün müstəsna əhəmiyyətli və xidməti ərazisi 30 min hektar olan Sabir kanaldır. Mənbəyi Kür çayından olmaqla qidalandırıcı kanallar vasitəsilə Sabir kanalına su nəql olunur və su istifadəçiləri suvarma suyu ilə təmin olunur. Sabirabad Su Meliorasiya Sistemlərinin İstismarı İdarəsi balansında olan 94 ədəd nasos stansiyasında quraşdırılmış 221 aqreqat və 8668 ədəd hidrotexniki qurğulardan istifadə edir. Hər il nasos stansiyalarda təmir və sazlama işləri aparılır. Artıq rayon ərazisində əkilən bitkilərin suvarılması yekunlaşıb. Taxıl əkən fermerlər bu il bol məhsul əldə ediblər. Pambıqçılar isə məhsul yığımını gözləyir. 41 hektar pambıq torpaq sahəm var. 10 10 hektar pambıqdır, arpadır, buğday. Yəni baxıram da növbəti əkinlərə. Kür çayından qidalanırıq. Oradan da bura yenə nasoslarımız var. Hamısı orada vaxt-vaxtında işləyir. Kəndlərdə də nasoslarımız var. Yenə hansı ərazilər lazımsa nasoslar qoyulub, samoxod sular da gedir. Sabirabad Su Meliorasiya Sistemlərinin İstismarı İdarəsi əkin sahələrinin suvarılmasını həyata keçirməklə bərabər əhalini fasiləsiz olaraq içməli su ilə təmin edir. Eyni zamanda idarə Sabirabad rayonunda kanalizasiya xidməti də göstərir. Belə ki, 8802 əhali, 362 qeyri-əhali abonenti olmaqla cəmi 9164 abonentə əlavə olaraq 48 ədəd modul tipli qurğulardan qidalanan 1104 ədəd bulaq, 172 ədəd dəyəri ödənilməyən ictimai bulaq və 5 şəhid bulağı vasitəsilə rayon ərazisini içməli su ilə təmin edir. Xidmət etdiyimiz abonentlərin içməli su təminatı 2 ədəd 5000 kub metr tutumu olan anbarlar və ümumi uzunluğu 156 kilometr olan su xətləri vasitəsilə aparılır. Qeyd edək ki, Sabirabad Su Meliorasiya Sistemlərinin İstismarı İdarəsi tərəfindən Sabirabad rayonunda əhalinin 92%-dən çoxu içməli su ilə təmin olunur.